Azərbaycan Respublikası arasında 182 gündən artıq yaşayan şəxslər rezident fiziki şəxslər sayılır. Rezident fiziki şəxslər Azərbaycan Respublikası mənbəyindən və Azərbaycan Respublikası mənbəyi xaricindən əldə etdikləri gəlirdən gəlir vergisi ödəməlidirlər. 182 gündən az Azərbaycan Respublikası arasında fəaliyyət göstərən fiziki şəxslər isə sadəcə Azərbaycan mənbəyindən əldə etdikləri gəlirdən vergi ödəməlidirlər. Vergi tutma obyekti fiziki şəxsin əldə etdiyi hər hansı gəlir və faydadır.